Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrahli sedri ve yessirli emri ve hlul ugdeten min lisani yefkahu kavli. Söhbetimiz feilde tövhid mövzusundaydı ki qeyd etdi ki tövhid ümumiyyətlə zatda tövhid, sifətdə tövhid və feildə tövhid. Feildə tövhid haqqında geniş bəhs etdik və qismləri haqqında söhbət edirdik ki, qeyd etdik ki, iki əsas qismə bölünür, nəzəri və əməli və nəzəri tövhid haqqında da, nəzəri feildə tövhidin nəzəri qismi haqqında da geniş söhbətlər apardıq. Quran nöqtəyi nəzərindən, əqli nöqtəyi nəzərdən, müxtəlif sahələrdən bəhs etdik və bugünkü söhbətimiz məhz əməli tövhid haqqındadır. Yəni, nəzəri tövhiddən sonraki sonuncu qismi, nəzəri tövhidin sonuncu mərhələsi üluhiyyətdə tövhid idi. Yəni, məhz biz yeganə məbud Allahı bilməliyik və yeganə məbud və yeganə istəyişə layiq məhz Allahdır. Və bu əqidədən sonra nəzəri qismdən, nəzəri mərhələdən keçid edirik yeni bir mərhələyə ki, o da əməli tövhiddir ki, İslam belə deyə sonra mən sonda söhbətimin axırlarında, bugün də olmasa, ümumiyyətlə feildə tövhidin sonlarında qeyd edəcəyim ki, ümumiyyətlə nəzəri tövhiddən əməli tövhidə keçid bir hardasa İslamdan imana keçid də sayılır. Lakin nəzəri tövhidin özündə də küfür və şirkdən İslama keçid və nəzəri tövhiddən əməli tövhiddə də İslamdan imana keçid bir mərhələ sayılır ki, əməli tövhidin ilk mərhələsi qeyd etdiyimiz kimi, qeyd necə ki hal-hazırda burada da görsənir və müşahidə edirsiniz, əməli tövhidin ilk mərhələsi və ilk qismi ibadətdə tövhiddir. Çünki əməli qism özü də müxtəlif mərhələlərə bölünür. Biz mərhələ-mərhələ, qism bə qism irəli gedəcək və şərh verəcək, aydınlıq gətirəcək. Ümumiyyətlə, əməli qismdə biz nəyin dalıcanıyıq və nə nəticə almaq istəyirik. Amma ilk növbədə biz əməli tövhiddən danışdıqda əməli tövhid ən əsas mərhələsi məhz ibadətdə tövhiddir. İbadətdə tövhid biz deyəndə nəyə başa düşürük? İbadətdə tövhid yəni yalnız Allaha ibadət olmalıdır. Bunu diqqət etməliyik ki, mən sonra da bu fərqə varacağım və qeyd edəcəyəm ki, üluhiyyətdə tövhid də Allaha sitayiş etmək idi, yeganə Allaha sitayiş olma mərhələsi idi. İbadət tövhiddə də, ibadətdə tövhiddə də məhz Allaha sitayişdən söhbət edilir, lakin ibadətdə tövhid əməli olduğundan belə məna edilir ki, lakin məhz yeganə sitayişə layiq və sitayiş olunmalı varlıq Allah Teala'dır. Lakin üluhiyyədə tövhiddə yeganə sitayişə yeganə sitayiş olunmalı varlıq Allahdan ibarət olunması bizim nəzərimizdə və teoriyada əqidədə təşkil olunurdu və öz həqiqətini tapırdı. Lakin əməli tövhiddə və ibadət tövhiddə bunu əməldə göstərməli və bunu real olaraq əməl etməliyik. Bu, ibadətdə tövhidin mənasıdır ki, yenə də təkrar edirəm ki, ibadətdə tövhid yəni yalnız Allaha ibadət olunmalıdır. Allahdan başqasına heç bir kəsə, heç bir nəyə ibadət etmək olmaz və əgər olunarsa şirk sayılır. Quranda da biz müraciət etdikdə görürük ki, Nəhl surəsinin 36-cı ayəsində burada da qeyd olunduğu kimi Allah Teala buyurur: "Vələqəd bəətna fi kulli ümmətin rəsulən əni abudullaha və cütənibut tağut." Biz peyğəmbərləri göndərdik ki, Allaha ibadəti insanlara çatdırsınlar və həmçinin tağutdan çəkinməyi, zülümdən çəkinməyi insanlara çatdırsınlar. Göründüyü kimi ayədə peyğəmbərlərin işlərindən biri və feillərindən, rəftarlarından, təbliğlərindən əsası da ibadətdə tövhid sayılır ki, məhz Allaha ibadəti insanlara aşılamaq üçün göndərilmiş və məbus edilmişlər. Bu ibadətdə tövhidin əhəmiyyəti Quran nöqtəyi nəzərindən ki, yenə də bir digər ayələri də işarə edəcək. Amma əsas məsələ bu hamının, hamımızın və hamımızın bildiyi bir məsələdir ki, ibadət tövhid dedikdə nəyi nəzərə tuturuq? İbadətə tövhid yəni yalnız Allaha ibadət olunmalıdır. Amma əsas məsələ ibadətin mənasıdır. İbadət nəyə deyilir?
Biz ümumiyyətlə ən hardasa problemlərdən biri, ən çətinliklərdən biri bundan ibarətdir ki, kəlmələri, İslam terminlərində kəlmələri düzgün mənalandırmadan, düzgün tərcümə etmədən nəticə almaq istədikdə böyük bir problemlə üzləşirik. Səhv nəticələrlə, mövhumat və xurafatla üzləşirik. Mövhumat və xurafat və səhv nəticələr və səhv ittihamlar məhz öncədən məfhum və kəlmələrin, İslamda mövcud olan məfhum və kəlmələrin düzgün tərcümə edilməməsindən irəli gəlir. Onlardan biri də dəqiqliyi ilə ibadət kəlməsidir. İbadət kəlməsini düzgün tərcümə etmədikdə, düzgün mənalandırmadıqda biz hər bir kəsi, sadə bir kəsi, yəni digər bir kəsi, ehtiram edən bir kəsi də ardısa ona ibadət etmiş hesab edə bilərik və onu şirkə ittiham edə bilərik və bu da məqsədə uyğun deyil. Nə ağılla uyğun gəlir, nə də Quran ayələri ilə uyğundur. İndi biz o haqda istərdim söhbət edim ki, ümumiyyətlə biz ibadət dedikdə nəyi başa düşürük? Bəs ibadətdə tövhid haqqında necə ki, burada da qeyd olundu. İlk öncə bu təsəvvür bizdə yaranmalıdır ki, ibadəti tövhid məhz Allahın ibadəti, məhz Allaha ibadətdən söhbət gedir və ayə də bu məsələnin əhəmiyyətini vurğuladı. Amma ikinci məsələ bir daha təkrar edirəm, ibadət nədir? Biz ümumiyyətlə ibadət dedikdə biz ibadəti necə mənalandırırıq? Biz ibadəti nə başa düşürük? İlk öncə qeyd etməliyəm ki, ibadət iki hissədən ibarətdir. Buna əgər nəzərdə almasaq, sonda bizim nəticədə biz bu iki hissəyə ehtiyacımız var. İbadət iki hissədən ibarətdir. Yəni, hər bir ibadət ki, biz ona ibadət deyirik, iki hissədən ibarətdir. İbadətin zahiri, rəftarı və ibadətdə mövcud olan feil, ibadəti təşkil edən feil, rəftar, insan rəftarı və insan feili və ibadətin bu ilkin mənası və həmçində ibadətin ruhunu və əsasını təşkil edən niyyət. Bəs ibadət ümumiyyətlə ikisi, bir ibadətin zahiri forması və ikinci dərəcə ibadətin batini və həqiqəti. Zahiri forması insanın əməllərindən və feillərindən ibarətdir. Rükü ediliksə, məsələn, namaz adlı ibadətdə rükü edirik, səcdə edirik. Amma ibadətin digər bir tərkib hissəsi də onun daxili, onun batinini, ruhunu təşkil edən bir hissədir. O da niyyətdən ibarətdir. Əgər niyyət olmazsa, o zahiri əməllər də öz həqiqətini tapmaz, ibadət sayıla bilməz. Bu iki müqəddiməyə görə, bu iki mənaya görə biz ümumiyyətlə ibadəti düzgün məna edə bilərik, düzgün ibadətə yanaşa bilərik. Buna görə mən bu iki mənaya görə hardasa lüğət alimləri, filoloji nöqteyi nəzərdən məsələyə baxanlar, həmçinin ədəbi nöqteyi nəzərdən, ərəb ədəbiyyatı nöqteyi nəzərdən məsələyə baxanlar ibadətdə də üç mənanı qəsd ediblər. Lakin bu üç məna sonda qeyd edir, sonda da təkrar edəcək. İbadət üçün qeyd edəcəyimiz bu üç məna hardasa cüzbəcüz, yəni birbəbir ibadətin mənası sayılmır. Bəlkə bu üç mənanın toplusu və məcmusu ibadətin mənasını təşkil edir. Ona görə biz mənalara diqqət etdikcə daha da məsələ açıqlanacaq və aydın olacaqdır. Bu səbəbdən mən bu iki məsələni, yəni ibadətin iki tərkibdən, iki hissədən ibarət olmasını qeyd etdim ki, sonradan mənaları qeyd edəndə bizim üçün aydınlaşsın. Birinci mənası bəzi ərəb dili lüğətlərində ibadət dedikdə, ibadətdən məqsəd mütilik və ümumiyyətlə özünü kiçiltmə mənasını bildirir. Bəziləri belə hesab edirlər ki, ibadət yəni mütilikdir. İbadət dedikdə, yəni soruşuda ibadət nədir? İbadət məna edirlər ki, ibadət yəni mütilik və özünü kiçik hesab etmə. Məsələn, hardasa şagirdin müəllim qarşısında özünü kiçik hesab etməsi, burada da misalları müşahidə edirsiniz və ya övladın valideyn qarşısında özünü kiçik hesab etməsi və ya hər bir kəsin digər bir kəsə yüksək səviyyədə ehtiram bəsləməsi ki, müxtəlif cəmiyyətlərdə, müxtəlif formalarda icra olunur. Yəni, bu hardasa kiminsə digərinin qarşısında kiçikliyi hesab olunması bəzi lüğət alimlərində ibadət kəlməsi ilə göstərir. Lakin
bu məqsədə uyğun deyil. Əlbəttə məqsədə uyğun deyil, yəni lüğətdə bu hesab oluna bilər. Lakin dini termində bu həqiqi ibadət sayılmır. Nə üçün həqiqi ibadət sayılmır? Buna görə ki, biz Quranda ümumiyyətlə müxtəlif ayələrdə rastlaşırıq ki, Allah Teala bizə Allahdan başqa digər varlığa da mütilik və kiçiklik etməyi əmr etmişdir. Əgər mütilik və kiçiklik etmək ibadətdirsə, onda Allah Teala bəs bizi şirkə görəsən dəvət edib əleyhəzu billah. Bu yəqin ki belə deyil. Bəs məlum olur ki, kiçiklik və mütilik hardasa ibadət sayılmır. Bu sadəcə ehtiram və hörmətdir ki, cəmiyyətdə cəmiyyətin tənzimlənməsi, insanlar arasında əlaqələrin qurulması üçün bu ehtiramlar insani hörmət, qarşılıqlı hörmət lazımdır və zəruridir. Lakin biz bunu ibadət saya bilmərik. Bu mənaya görə biz Quranda ata ana qarşısında kiçiklik etmə haqqında Allah Teala buyurur ki vəxfiz lehuma İsra surəsinin 24-cü ayəsində Allah Teala buyurur ki vəxfiz lehuma cənahə zullə minər rəhmə və qur rəbbirhəmhuma kəmə rəbbəyani səğira. Allah Teala buyurur ki onların qarşısında mehribanlıqla baş əy və söylə ey mənim Allahım onlar məni körpəlikdə böyütdükləri kimi sən də onlara rəhmet. Göründüyü kimi dəqiqliyi ilə Allah Teala buyurur ki vəxfiz ləhumə cənahə zulli minər rəhmə. Çox maraqlı bir kəlmə cənahə zulli minə, yəni ən nəhayət kiçikliyi və mütiliyi ata ana qarşısında etkinən. Bəs məlum olur ki kiçiklik və mütilik sadəcə insan rəftarı feili insan rəftarı feilindən sayılır, ibadətin rəftarı feili ilə eyni olsa da bərabər olsa da lakin ibadət sayılmır. Çünki burada o bizə lazım olan əsas ibadətin ruhu, niyyət mövcud deyil. Ona görə bu diqqətə alınmalıdır ki, burada, yəni birinci mənada biz ibadətin birinci mənasında kiçiklik və mütilik əgər nəzərdə alırıqsa, kiçiklik və mütilik ola bilsin lüğət alimlərin nöqtəyi nəzərindən ibadət üçün qeyd olunsa da, amma dini termində ibadət sayılmır. Həmçinin digər bir məsələ, ikinci məna, yəni Ərəb ədəbiyyatı və hardasa yenə də lüğət alimlərin nöqtəyi nəzərdən bir digər bir mənadır ibadət üçün nəzərdə alırlar. Deyirlər, onda ibadət xeyr, kiçiklik və mütilik deyil, bəlkə ibadət mütilikin ən yüksək səviyyəsinə deyil. Mütilikin ən yüksək səviyyəsi nümunə olaraq biz nəyi misal gətirə bilərik? Mütilikin ən yüksək səviyyəsi məsələn səcdə etmək, məsələn baş əymək, məsələn hər hansısa bir yüksək səviyyədə bir kəsə böyük bir ehtiram yanaşmaq. Bu mütilin ən yüksək səviyyəsidir. Doğrudur. Birinci mənaya görə dairəsi kiçilsə də, lakin yenə də qeyd edirik ki, bu ilk söhbətimizin əvvəllərdə qeyd etdiyimiz ibadətin feili və əməli insan feili və əməl və rəftarı ilə eynidir. Lakin yenə də burada ibadətdə mövcud olan niyyət yoxdur. Çünki biz burada heç bir yəni sadəcə insanlıq əlaqəsi insanlıq münasibətlərini yerinə yetirdik. Sadəcə birinci mənadan fərqli olaraq yüksək səviyyədə biz mütilik özümüzdən biruzə veririk. Bəs yenə də ikinci mənada qeyd olunan ibadət də ibadət sayıla bilməz. Üçüncü mənanı əlbəttə qeyd etdikdən sonra qeyd edəcək ki, bunların hamısı məcmuda ibadətdir. Nəinki təklidə, yəni bu ki deyirik ibadət sayıla bilmək, yəni tək bu mənada biz bunu ibadət qeyd edə bilmərik. Ona görə ikinci mənaya görə qeyd edirlər ki, ibadət yəni mütiliyin ən yüksək səviyyəsi. Ki, nümunə olaraq mən qeyd edirəm, məsələn, səcdə etmək. Buna nümunə görəsən Quranda sadəcə yəni səcdə etmək, heç bir niyyət olmadan, sadəcə bir hörmət münasibəti olaraq səcdə etmək görəsən şirk sayılır yoxsa yox? Quranda görürük ki, Allah Teala Allahdan başqa digər varlıqları da səcdə etməyi əmr edir. Lakin heç də onlar şirk sayılmır. Necə ki, şeytanın və iblisin Adəmə səcdəsi haqqında Allah Teala əmr edir ki, iz qulna lil mələikəti sücudu li Adəmə fəsəcədu illa iblis əbə və istəkbər və qanı minəli kafirin. Bəqərə surəsinin 34-cü ayəsində Allah Teala buyurur ki, biz mələklərə səcdə etməyi
Mələkləri əmr etdi ki, üzr istəyirəm, mələkləri əmr etdi ki, Adəmə səcdə etsinlər, iblis boyun qaçırdı. Bəs iblis boyun qaçırdı, yəni səcdə etmədi. Bəs əgər səcdə ibadətdə tövhidin əsas mənasından, əsas mənasıdırsa, onda belə görünür ki, Allah-u Teala şirkə yəni dəvət edir, əleyhəzü billah. Bu belə deyil, xeyr, Allah-u Teala şirkə dəvət etmir. Bunu biz ibadətin mənasını düzgün başa düşmədikdə, düzgün həll etmədikdə, biz bəzən səcdəni ibadət hesab edirdik. Halbuki ibadət səcdə ibadət deyil. Bəli, yüksək səviyyədə, yüksək bir mənada hörmət sayılır, mütillik sayılır, lakin ibadət sayılmır. Çünki ikinci tərkib hissəsi olan niyyət və ibadətin ruhu bunda yoxdur. Yenə də qeyd edirəm ki, Allah Teala özü buyurmuşdur ki, səcdə hardasa ibadətə tövhidə təzadda deyil, ibadət tövhidə zidd deyil. Necə ki, buyurur ki, biz əmr etdik ki, mələklərə səcdə etsin. Həmçinin, indi bu hardasa iblisin, şeytanın mələklərə səcdə etməsi haqqındakı Allah-u Teala tərəfindən əmr edilir. Digər bir tərəfdə hətta insanın insana münasibətində. İndi burada məsələn bəziləri deyə bilərlər ki, burada mələk münasibətləri, şeytan və o ilk yaranış münasibətləri olduğundan bəzi ola bilər ki, suallar meydana gəlsin. Lakin insanın insana münasibətində də yenə də yüksək səviyyədə olan mütillik, hətta səcdə belə ibadət sayılmır və tövhidə ibadət də tövhidlə təzadda deyil. Çünki biz digər bir ayədə Yusif peyğəmbərin ata-anasının Yusif peyğəmbər qarşısında səcdə etməsini Allah Teala buyurur və onun şirk olmadığını, şirk olarsa yəqin ki Allah Teala bunu qeyd edərdi və yaxud da ki icazə verməz. Bir halda ki bunu böyük bir məna ilə qeyd edir ki Allah Teala buyurur və rəfə əbəveyhi müşahidə etdiyiniz kimi və rəfə əl ərş və xərru ləhu süccədən. Allah Yusif peyğəmbər ata anası Yusif peyğəmbəri gördükdə Yusif peyğəmbər ata anasını Yaqub peyğəmbəri və anasını yuxarıya qaldırır, yüksək bir məqama qaldırır və onlar Yusifin qarşısında səcdə edirlər. Yusif surəsi 100-cü ayə. Və xərru ləhu süccədən. Yusif qarşısında səcdə edirlər. Yaxşı, əgər Yusif qarşısında səcdə edirlərsə, yəni şirkə düçar olurlar. Halbuki Yaqub peyğəmbər ki peyğəmbər günah etməz, şirkə düçar olmaz. Bu bir məsələ. İkinci məsələ, Quran bunu vurğulayardı, bunun qəbahətli olma tərəfini qeyd edər ki, bu heç də qeyd olunmayıb və qəbahətli yanaşılmayıb Allah tərəfindən bu məsələyə. Çünki bu ibadət deyil, səcdə ibadət deyil. Quran terminologiyasına görə, Quran nöqtəyi nəzərindən, dini nöqtəyi nəzərindən səcdə ibadət sayılmır. İbadəti təşkil edən səcdə deyil, rükü deyil. Əsas məna, üçüncü mənadır ki, indi biz xidmətinizə ərz edəcək. Bəs bu məsələ də müəyyən oldu ki, ibadət sayıla bilməz. Amma üçüncü məna və əsas məna o niyyətdən ibarətdir ki, haçan və hansı zaman bizim əməlimiz, bizim rəftarımız ibadət sayılır. Ola bilsin, hətta yüksək bir hörmət əlaməti olaraq özümüzdən bir rəftar, əməl ola bilsin də adi bir hörmət göstərək. Əgər bu hörmət, bu mütilik üçüncü mənada qeyd olunan məna ilə eyni olarsa ibadət sayılır. Əgər olmazsa ibadət sayılır. O da nədən ibarətdir? O da bundan ibarətdir ki, itaət, mütilik etdiyimiz və qarşısında baş əydiyimiz kəsi biz Allah olaraq qəbul edək. Allah olaraq ona ibadət edir. Qeyd etdiyim, burada da müşahidə edirsiniz, vurğulanır ki, insan Allahlıq sifətlərinə layiq bildiyi bir varlığın qarşısında bəndəçilik edərsə, Allah sifətlərinə layiq bildiyi, bu qeyd edir ki, Allah sifətlərinə layiq bildiyi bir varlığı qarşısında bəndəçilik edərsə, ibadət sayılır. Amma insanın digər bir varlığın qarşısında özünü kiçiltməsi belə bir əqidədən, bu əqidədən qaynaqlanmazsa ibadət sayılmaz. Bəs bu da
əsas ibadəti təşkil edən məna məhz üçüncü mənadır ki, bu üçüncü mənanı qeyd etdikdən sonra düşünə bilərik ki, başa düşə bilərik ki, əvvəldən qeyd olunan digər iki mənada məhz bu üçüncü məna ilə bir yerdə məcmuda ibadət sayılır. Bu səbəbdən birinci məna ibadət sayıla bilməz. Biz kiməsə hörmət ediriz. Hətta əgər səcdə ediriksə, əgər qarşı tərəfə Allah hesab etmiriksə, sadəcə ona hörmət olaraq biz yüksək səviyyədə öz itaətkarlığımızı göstəririksə və qarşı tərəfə biz Allah bilmiriksə, Allah məqamında hesab etmiriksə, Allah sifətlərinə onu layiq bilmiriksə, bu ibadət sayılmır. İbadət məhz onun niyyətindən ibarətdir. Yenə də qayıdıram ilk sözümün əvvəllərində qeyd etdiyim kimi, ibadət iki hissədən ibarətdir. Birinci hissəsi onu təşkil edən rəftar və əməl onun zahiri hissəsidir, lakin ikinci hissəsi o ima, niyyət və ibadətin ruhunu və batinini təşkil edən niyyətdən ibarətdir. Əgər niyyət olmazsa, biz fikri təlimlərdə də öyrənmişik və qeyd olunub ki, əgər məsələn namazda niyyət 5 rükündən biridir. Əgər niyyət olmazsa, hər kəm sən rükü edərsənsə, səcdə etsən də, ibadət sayılmır və səndən qəbul deyil. Qəbul deyil nə üçün? Çünki ibadət sayılmır. Səcdə etmirsən, amma ibadət edən hesab olunmursan, ibadət məhz onun niyyətindən ibarətdir ki, niyyət edirik ki, biz məhz Allaha ibadət edirik, biz məhz fövqəl insan, mütləq qüdrətə, mütləq elmə və mütləq sifətlərə, gözəl sifətlərə malik olan bir ixtiyar sahibinə biz ibadət edirik. Bu səbəbdən biz ona görə Əllamə Təbatəbai də bu məsələdə mən qeyd edim çox maraqlı bir məsələdə Əllamə Təbatəbai də həm surəsində gözəl bir məna ibadətçinin ibadəti çatdıran əsas özəyə yəni işarə edir və buyurur ki, ibadət bəndənin özünü, Rəbbinin mülkiyyəti bilməsidir. Bu ibadətin əsas mənasını tamamilə bizə çatdırır. Əgər bəndə özünü Rəbbinin mülkiyyəti hesab edərsə, bu ibadət sayılır. Bu ibadəti əməllə, rəftarı ilə də zahirdə real olaraq realizə edir və onu göstərir. Məhz bu niyyətlə ki, qarşısında olan kəs Allahdır və ibadətə layiqdir. Bu, hardasa biz ibadətin mənasıdır ki, gələn söhbətimizdə inşallah bəzi nümunələrə və bəzi şübhələrə də işarə edəcəyik ki, o cümlədən necə ki, Quranda Yusifin ata-anasının Yusifə baş əyməsi ibadət kimi qeyd olunmur. Gələn söhbətlərimizdə qeyd edəcəyik ki, həmçinin də ilahi insanlara, peyğəmbərə, əhl-i beytə olan məhəbbətimiz, təvəssülümüz və əhl-i beyt qarşısında olan bəzən yüksək səviyyədə itaətkarlığımız sadəcə bir insani və onların Allah dərgahında böyük şəxsiyyət olduqlarına görə Allah tərəfindən Allahın onlardan razı olduğuna görə sayılır bizim onlara olan hədsiz və hörmətimiz və itaətkarlığımız. Və bu heç də ibadət sayıla bilməz. İbadət o zaman ibadət sayılır və tövhiddə ibadət ziddir ki və şirk sayıla bilər ki, biz qarşı tərəfə Allah hesab edək ki, bu da Allahdan başqa heç bir kəsə aid edilə bilməz. Və səlamu aleykum, rəhmətullahi və bərəkatuhu.